Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şabranda piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Apaya istinadən bildirir ki, hadisə rayonun Ağalıq kəndində qeydə alınıb. Xaçmaz rayon sakinin 59 yaşlı Nigar Səfərəliyevanı və Aza markalı avtomobil vurub. Ağır həsarətlər alan qadın hadisə yerində ölüb. İlkin məlumata görə hadisə Ən Səfərəliyeva Ağalıq kəndində toy məclisindən çıxan zaman baş verib. Faktla bağlı araşdırma aparılır.